Minimum əmək haqqı vergidən azad ola bilər. Pravda.az Xəzər TV-sindən bildirir ki, bunu Millət Vəkili Vüqar Bayramov bildirib. Onun sözlərinə görə bununla bağlı yeni təkliflər hazırlanıb və Milli Məclisdə müzakirəyə çıxarılıb. Yeni qaydaların tətbiq edilməsi minimum əmək haqqı alan vətəndaşların maaşlarının vergiyə cəlb olunmamasına imkan verəcək. Deputat qeyd edib ki, bunun digər özəlliyi onun ibarətdir ki, orta aylıq əmək haqqı alan vətəndaşların da vergi məbləği azalacaq və nəcədə bu maaş artımına səbəb olacaq